Son illərin ən aktual mövzularından və müəmmalı məsələlərindən biri də Neil Armstrongun Aya uçuşu ilə bağlıdır. Armstrong həqiqətən də Apollo 11 ilə Aya getdimi? Yoxsa o şəkillər bir çox mütəxəssislərin və kosmonavtların dediyi kimi Nevada səhrasında quraşdırılan studiyada çəkilmişdi? Bugünkü videomuzda bu suallara cavab tapmağa çalışacağıq. Neil Armstrong Aya ilk addımını atmamışdan qabaq bu məşhur sözləri demişdi. Mən indi bu an mənim üçün kiçik, insanlıq üçün böyük addım atıram. Armstrongun 51 il əvvəl dünya tarixinə həkk olunan bu sözlərin faktiki olaraq heç bir dəlil sübutu yoxdur. Çünki o hadisənin orijinal görüntüləri NASA'nın Marilyandakı bazasından çoxdan yoxa çıxdığı məlum oldu. Məşhur bilim adamları NASA'nın öz yalanlarını örtbasdır etmək üçün bu görüntüləri məhv etdiyini bildirdilər. Əslində kosmonavtlar Ayda yox, San Bernardino yaxınlığındakı Norton hava limanı yaxınlığında quraşdırılmış studiyada idilər. İndi isə NASA'nın Aya insan göndərə biləcək gücdə olmadığını və əslində bunun qeyri-mümkün olduğunu göstərən faktlara baxaq. O məşhur dalğalanan ABŞ bayrağının arxasındakı lander əslində çox güclü eniş mexanizminə sahibdir. Ancaq nədənsə bu qurğu Aya enərkən heç bir iz və karter buraxmır. Amma Neil Armstrong hətta ayaq ölçülərini aydın göstərən ayaq izi buraxır. Burada belə bir sual yaranır. Necə olur ki, lander heç bir iz buraxmadığı halda 70 kilo çəkidə olan Armstrong ayaq izi buraxır və bunu rahatlıqla nümayiş edə bilir? Kosmonavtların Ayda çəkilmiş şəkillərində dünyanın görüntüsü də düşüb. Amma bu şəkillərə Photoshopla baxdıqda, orada əvvəl dünyanın şəkli olmadığı, daha sonra əlavə olunduğu görülür. Apollo 11 dünyadan Aya səfər üçün havaya qalxanda istifadə olunan enerjini görürsüz. Olduqca çoxlu enerji istifadə olunur. Burada qeyri-adi nə var ki soruşa bilərsiniz. Amma kosmonavtların Aydan dünyaya dönərkən qeydə alınan bu görüntülərə diqqətlə fikir verin. Kosmonavtların gəmisini elə bir iplə yuxarı dartırlar. Çünki kosmonavtların gəmisi Aydan ayrılanda heç bir enerji sərf etmədən rahatlıqla havaya qalxır. İndi isə sizə film rejissoru Buzz Simplerin 2002-ci ildə Apollo 11 səfərindəki 3 kosmonavtla müsahibəsini təqdim edirəm. You really like it? You're the one who said you walked on the moon when you didn't. Calling the kettle black if I ever thought of it. Saying I misrepresented myself. Get away from me. You're a coward and a liar and a thief. You want me to knock you in the head? Well, I want you to swear to God on the Bible that you walked on the moon. If you walked on the moon, we're given the opportunity to swear to God that you walked on the moon. I'm going to give you the opportunity to get the hell knocked out of you if you don't leave me alone. So why don't you just put the end to the record in the argument and put your hand on the Bible, swear to God you walked on the moon. Mr. Several, knowing you, that's probably a fake Bible. Well, you're talking to the wrong guy. Why don't you talk to the administrator and ask him? We're passengers. We're guys going on a flight. I don't hit people, but you're going to be on the deck unless you get the hell out of the fuck. Well, I take your stuff and get the fuck out. Why don't you quote me and say it's bullshit? The shadows in her uncle. I don't give a damn about all that shit. Ortaya çıxan bu saysız hesabsız suallara görə dünyadakı insanların 70%-i NASA'nın Aya getdiyinə inanmır. Əlbəttə bu iddiaların biri yalan olduğunu düşünə bilərsiniz. Amma NASA'nın köhnə işçiləri tərəfindən yayılan bu görüntülərdə bu kəlmələr həqiqiliyini doğrulayır. Armstrong Aya eniş edərkən birdən işıqlandırma dirəyi yerə düşür. Armstrong da bu hadisəyə əlləri ilə etirazını bildirir. NASA'nın isə videoya cavab olaraq bu görüntülərin Aya getmədən əvvəl test çəkilişləri olduğu bildirildi. Bu da həqiqi Aya eniş videosudur. NASA'nın test çəkilişləri olduğu dediyi görüntülərlə bu görüntü arasında heç bir fərq yoxdur. İkisi də eyni səhnədə çəkilmişdir. Digər bir maraqlı məqam da bundan ibarətdir ki,
Tez çəkilişlərin görüntüləri çox pis və keyfiyyətsizdir. Bunu isə 1969-cu ildəki kameraların keyfiyyətsiz olması ilə əlaqələndirirlər. Ancaq bu film 1930-cu ildə çəkilib və olduqca rəngli və təmizdir. Ortaya da belə bir sual çıxır. O dövrlərdə belə texnologiya varkən, nəyə görə Aya səfər videosunun görüntüləri rəngsiz və çox keyfiyyətsizdir? Üst şəkil Arizonada yerləşən bir yerdir. Şəkildə Neil Armstrongla bərabər Aya səyahət edən Buzz Aldrin əks olunub. Amma altdakı şəkildə isə Neil Armstrongun Ayda yeridiyi görünür. Diqqətlə fikir verəndə iki şəklin də eyni yerdə çəkildiyini başa düşmək olur. Aydakı təpə görüntülərində Arizonadakı bu təpələrdən istifadə olunub. Hesablamalara görə Ay üzərində havanın temperaturu müsbət 127-138 dərəcə arasında dəyişir. Bu ağlasılmaz dərəcədə istilikdə kamera lentləri asanlıqla əriməli idi və kosmonavtların bu temperaturda sağ qalma ehtimalı yoxdur. Bəs kosmonavtlar bu istilikdə necə sərbəst hərəkət edirdilər? Ayın görünməyən qaranlıq üzündəki havanın temperaturu isə -42-41 dərəcə arasında dəyişir. Fizika qanunlarına görə -40 dərəcədən etibarən cisimlərin qırılma səviyyəsi artmağa başlayır. Yüksək istilikdən ani olaraq -40 dərəcəyə dəyişən mühitdə qurğu işləyə bilməz və bu dəyişiklik qəfil çatlamalara və qırılmalara səbəb olur. Aydakı cazibə qüvvəsi dünyanın 6-da birinə bərabərdir. Ancaq video görüntülərdə görürük ki, kosmonavtlar hər dəfə tullanıb yerə düşdükcə göydə olduğu an yer cazibəsinə uyğun sərbəst hərəkət edirlər. Yer səthindən 250 və 750 mil məsafələri sərhədində Van Allen qurşağı yerləşir. Qurani Kərimdə də Van Allen qurşağı haqqında Rəhman surəsinin 33-cü ayəsində belə deyilir. Ey cin və insan tayfası! Əgər göylərin və yerin hüdudlarını yarıb keçə bilərsinizsə, keçin. Siz ancaq qüdrət və qüvvətlə keçə bilərsiniz. Əslində Qurani Kərimdə Van Allen qurşağını keçmənin mümkünsüz olduğu deyilmir. Sadəcə olaraq bu qurşaqdan keçmənin çox çətin olduğu qeyd olunur. Bir insan bu qurşaqdan keçərkən bu şüalanmadan qorunmaq üçün 4 metr qalınlığında qurğuşundan ibarət qutunun içərisində olmalıdır. 1969-cu ilin texnologiyası ilə nazik təbəqəli geyimlərdə kosmonavtlar Aya uçarkən bu qurşaqdan necə keçmişdilər? Atmosferin olmadığı bir şəraitdə o məşhur bayraq necə dalğalanırdı? Bu ümumiyyətlə qeyri-mümkündür. NASA hələ də bu suala cavab tapa bilmir. Bütün planetlərdə olduğu kimi Ayda da tək işıq və enerji mənbəyi Günəşdir. Ancaq şəkillərdə müxtəlif bucaq altında düşən kölgələr işıq mənbəyinin bir yox, müxtəlif yerlərdən gəldiyini göstərir. Yəni şəkillər müxtəlif işıq mənbələrinə nəzərən çəkilmişdi. Hətta professional fotoqraflar da bu şəkillərə baxdıqdan sonra bunların Ayda yox, aydın işıq effektləri altında çəkildiyini bildirmişdilər. Bildiyimiz kimi Ayda atmosfer yoxdur. Bəs nəyə görə heç bir şəkildə ümumiyyətlə ulduzlar görünmür? NASA'nın açıqlamalarına görə Aya ilk ayaq basan Neil Armstrongdur. Amma Aya ilk ayaq basan Neil Armstrong deyil. Çünki Armstrong Aya enməmişdən əvvəl artıq Ayın üzərində onun hərəkətlərini kameraya alan bir insan vardı və onun adı Edwin Aldris'ti. NASA bütün bu iddialara cavab olaraq Ay səfərimizi dünyanın bir çox kosmos şirkətləri təsdiqləyir deyir. Hansı ki bu şirkətlər bir-biri ilə rəqabətdədirlər. Bu şirkətlərin hamısında eyni logodan var. Bu logonun nəyə və ya kimə aid olduğunu soruşsaz, bunların hamısında mason izləri var. Yəni ki, qısacası bu şirkətlərin hamısını masonlar idarə edir. Bütün bu qurma oyunlar masonlara aiddir. Bütün bu faktlardan sonra inanıb inanmamaq sizə qalıb. Bununla da bugünkü videomuzun da sonuna gəldik. Gələn videolarda görüşənədək.